Salam 9-cu sinifdən buraxış imtahanı suallarına baxırıq. Demək, 57. 30 hektar əkin sahəsi artıb 42 hektar oldu. Neçə faiz artdı? 30 hektar 100%dirsə, 42 hektar x faizdir. Buradan x-i tapırıq. 42-ni vururuq 100-ə bölürük 30-a. 140. Demək ki, 40% artdı. Çarpaz vururuq. Mənfi 3x. 12 vur 4, yəni 48-dir. X də mənfi 16-dır. 59 xəttənləşdirən əldə edin. Ərz etmə üsulunu yazaq. Y ilə 2x gətirir. Burada yazaq. 5x plus 2x. Əgər 7x 21-dirsə, x-in cavabı 3-dür. X yenə 3 yazsa, y olur 6. Demək ki, 3, 6. Düzgün kəsirdir. Biz bunu çevirək. Demək, bunu yazır necə? 90-da 4k çıx 4. Yəni, çöldə olanı çıxırıq. Həmçinin bunu yazırıq 90-da k4 çıx k. 40 plus k minus 4 10k plus 4 minus k. Sadələşdirirsək, burada sürətdə nə qalır? Sürətdə qalır, kalar da gedir. 10k plus 4. Əgər kəsir düzgün kəsirdirsə, onda sürət mənrəcdən kiçikdir. K da onda nədən kiçikdir? 5-dən kiçikdir. Ən böyük neçə ola bilər? 4 ola bilər. Tam qiyməti istəyək ki, ən böyük qiymətində. K rəqəmdir belə. Düz xəttdən 4 cm məsafədə yerləşən nöqtədən bu düz xəttə 2 mühal çəkilmişdir. Bir də nöqtədir. Məsafə 4-dür. Hər bir uzunluğu 5 olan 2 mühal çəkilib. Deyək ki, 5-dir, burada olsun 5. 2-dən mühal çəkilib. Mailin oturacaqları arasındakı məsafə bizdən bu məsafəni istəyir. Fiqorla buranı tapırıq. 3. Burada 3-dür. Məsafə də olur 6. Əbab abi 5-dir. A vur B 75-dir. Bunu tapın. Əbab abi 5-dirsə, demək ki, A ilə B ikisi də 5-ə bölünür. Birinə 5K, yine 5N desək. K vur N 3'dür. Bunda K 3'dür. N də 1'dir. Veya K 1'dir. N də 3'dür. Fərqi yoxdur. Demək, bu yerlər 15 və 5'dir. 15 və 5. Cəmi 7. Bu müxtəsərdir. 2x'in kvadratı, 1'in kvadratı. Burada mötəməsi 4x'in kvadratı plus 12x. 35. 4x kvadratlar gedir. Biz yazmayaq, bunu təzədən ehtiyac yoxdur. 12x çıx 36. Əgər 0-dırsa 36-dır. X də 3-dür. Vurma olanda üstlər qüvvətlər yəni toplanılır. Anı yəni 4'də 1 yaz. 3'ün üstü 1, yəni 3. 3'ün üstü 1, 3. Yəni ki, burada cavab. Dairənin sahəsi pi r kvadratdır. Dairənin sahəsi radisi r olan dairənin sahəsi pi r kvadratdır. Radisi 5 dəfə artsa, sahəsi neçə dəfə artar? R-in kvadratı dəfə, yəni 25 dəfə artar. AC parçası 7'dir. CB 14'dür. Bütovu soruşur. Topluyoruz. Əlbəttə ki 21. 25'ten kök 5'dir. 16'dan 4'dür. 9'dan da 3'dür. 10 çıx 4 üstə 6. 12. Əbob. Vurğular arası. Burada nə götürür? Ortaq. Sağda vurğuları götürürük. 2 vur 3. 6. Ordinat y-dir. Absit tapın, x-i tapın. 5x minus 17. Əgər 3-dürsə, 5x'in cavabı 20-dirsə, x-in cavabı 4-dür. Kubun neçə tili var? Kubun 12 tili var.
Şeylə də çək tapa bilərik. 4 burada, 5, 6, 7, 8, 9, 10, 11, 12 tel var. Yalnız Həsən Əli və Vüqarın olduğu bir yarışmada Həsən Əli Vüqar. Həsənin qazanma ehtimalı Vüqarın qazanma ehtimalının 7 misli, Əlinin qazanma ehtimalı isə 2 mislidir. Həsən Əli Vüqar. Demək, Həsənin qazanma ehtimalı Vüqarın qazanma ehtimalının 7 mislidir. Yəni bundan 7 dəfə çoxdur. Əlinin qazanma ehtimalından isə 2 dəfə çoxdur. Onda elə biraz götürək ki, 7 və 2-yə bölünsün. Mesela 14 götür. Onda Həsənin qazanma ehtimalı olsun 14x. Onda Əlidən, Vüqardan əgər 7 dəfə çoxdursa, onda Vüqarda olsun 2x. Əlidən 2 misli isə əldə olsun 7x. Ehtimaldır. Yalnız bunlar varsa, demək ki, bunların cəmi, yəni 1-i verməlidir. Bunların qazanma ehtimallarının cəmi 1-i verməlidir. Yəni tamı verməlidir. Olur neçə? 21, 23x. Onda x neçədir? 23'də 1'dir. Əlinin qazanma ehtimalını soruşur. 7x soruşur. 7'ni vurarıq 23'də 1'ə. 23'də 7. 23'də 7. 4, 12 üstəyəni yaza bilərik. 4 üstəyən vur 3 üstəyən. Burada nə var? 3 üstəyən minus 1 var. 2 üstü. 2'yə vur 2 üstü 1 yaza bilərik ayrı-ayrı. Bu 4 üstəyənlə bu 4 üstəyən eyni şeydir. Bunlar gedir. Biz yerə bunu da yazaydı. Bu 3 üstəyən minus 1'i belə yaza bilərik. 3 üstəyən minus 1 yaza bilərik ki, 3 üstəyən bölünsün 3 üstü 1 yəni 3 yəni. Bunda buradan 3 üstəyənlər də gedir. Bunlar da gedir. Qalır nə? 4 bölünsün 3'də 2. 4 vurulsun 2'də 3. 6. 2 bölü 2. Burada nə edirik? Demək, sayı haqqında məlumat vermişdir. Açıq B-də olanların sayı 2x plus 8'dir. Birləşmədə olanların sayına bərabərdir. Birləşmə, yəni bunlar 3-ün cəmi neçə eləyir? 3-ün cəmi eləyir 2x, orada 3x, 5x, orada 4x, 9x plus demək necə? 10 neçə? 14. 8x plus 32 9x plus 14. Buradan x'i tapırıq 18. B çıxanı soruşur. 4 vur 18 üstə gəl 5 72 o da 5 77. Bu şəkildə demək şəkil yəni ki belə deyil. Təqribən belə bir şəkil olar. Bu A olsa əgər AB C-dir. Görək. AB 6 olsa, OC də 6 olsa, AO 5 olsa, CD x olsa. B ilə də eynidir. Bura alfadır, burada alfadır. Oxşarlıqdır. Bura onsuz da bilirik qarşılıqlar eynidir. Bunda bunlar da eyni olur. Əlbəttə ki, beta-nın qarşısında olan x-in, beta-nın qarşısında olan 6-ya nisbəti, alfa-nın qarşısında olan 6-nın, alfa-nın qarşısında olan 5-ə nisbəti. Buradan 5x-i tapırıq 36, x-i tapırıq 7,2. C-dən soruşur da 7,2. A-m 12'dir. AB 6'dır. AD'min dərəcə ölçüsünü tapın. Bu olsun alfa. 90. Düzbəyiz sırada 30 dərəcə bucağı qarşısında KT hipotenzun yarısı olduğuna görə bura 30 dərəcədir. Bunu deyə bilərik. Burada olur neçə dərəcə? 180 olması üçün 90 varsa burada olur 60 dərəcə. Bunlar da daxili çarpı bucaqlardır. Eynidir. Demək cavab olur 60 dərəcə. Birincinin kitabın 40%'ni, ikincinin 5%'ni. Demək 45%'ni oxudu. Üçüncünün isə qalan, yəni 100%'dən çıxarıq 45%'i. Görək neçə faizi qalıb? Qalıb 55%. Demək ki, 55%'i, kitabın 55%'i 110 səhifədir. 55%'i 110 olan ədədi tapmaq üçün nə edirik? 110'u 100% x-də, yəni 110'u vururuq 100'ə, bölürük 55'ə, bir dəfə, 2 dəfə, 200. Kitab neçə səhifədir? Kitab 200 səhifədir. X-i tapmaq üçün hər tərəfi 3 çıx kökdə ona bölürük. Amma biz bilirik ki, 3 çıx kökdə onun mənfi ədəddir. Çünki 3 kökdə 9 deməkdir.
Mənfiyə böləndə işarə nə olur? İşarə dəyişir. Onda x böyükdür. Bunlar onsuz da böləndə gedəcək. Amma mənfiyə bölürükdə işarə dəyişir. X böyükdür 5/5-dən. Ən kiçik tam həllini istəyirsə 6-dır. Növbəti artıq yazı suallarıdır. 4 dənə yazı sual olmalıdır. 4 dənədir. Belə. Düz xətli yol boyunca 85 ağac əkilmişdir. Hər qonşu iki ağac arasında məsafə eynidir. Yəni, bunlar arasındakı məsafələr eynidir. Bir C ağacı var hardasa. Məsələn, tutaq ki, burada bir yerdə hardasa bir C ağacı var. Deyək ki, burada bir C ağacı var. Bu olsun C ağacı. C-ni aşağı yazaydı. Burada C ağacıdır. Burada bir C ağacı var. Nə deyir? A və C arasındakı məsafə. A və C, ümumiyyətlə, məsələn, 3 dənə ağac olanda 2 dənə aralıq olur. 85 dənə ağac var. Demək, burada 84 dənə aralıq var. Aralıqlar hamısı eynidir. Onda bura qədər olan aralıqların nisbəti ilə bura qədər olan aralıqların nisbətini 3-ün 4-ə verib. Yəni, uzun məsafə onsuz da aralıqlara görə tapılıydı. Onda bunu 3 qat eşit, burada 4 qat. Görün, neçə aralıq var. Cəmi neçə aralıq var? 84 aralıq var. Çünki 85 ağac var. K12'dir. K12 ise burada olur 36. Yəni 36 dənə aralıq varsa, onda bu ağac neçənci ağacdır? Əlbəttə ki, 37-ci ağacdır. Adam başlayaraq neçənci ağacdır? 37-ci. Sonra 79. Bir trapeziya çəkirik. İti bucağın tənböləni, yəni iti bucağın tənböləni çəkir. Trapeziyanı iki oxşar hissəyə ayırır. Tənbölən ise bura alfa-alfadır. Bilirik. Daxil çarpazlığı ilə burada olur alfa. Otacağın biri 7'dir. Digəri 28'dir. Trapeziyanın perimetrini tapın. Oxşar hissəyə ayırır deyir. O bəs eləcək yəqin ki. Oxşar hissəyə ayırır. Birincisi burada bu 7'dir. Bunu görürük də buradan. Bərabər yanlış hissədir. Burada bir beta deyirəm. Alfa, alfa, beta. Oxşarlıq varsa onda burada da olacaq alfa, alfa, beta. Bir dənə alfa var. Yəni, qalır beta-nı alfanı yazmaya. Bura alfa yaza bilmirik. Çünki bu kör bucaqdır. Bura iti bucaq eyni ola bilməz. Ona görə bura beta yazırıq. Burada alfa yazırıq. Onda oxşarı indi buradan oxşara görə nəyi tapaq? Biz perimetri tapmaq istəyirsə buradan x istəyirik də tapmaq. Yazarıq ki, alfanın qarşısında olan x-in, alfanın qarşısında olan 7-yə nisbəti, beta'nın qarşısında olan 28'in, beta'nın qarşısında olanı bilmirik. Yoxsa verib onu? Verməyib. Beta'nın qarşısında olanı bilmədik. 7 və x bilsəm, diagonaldır, diagonaldır bilmirik, diagonal olsun, d olsun. Başqa nə yaza bilərik? Bir də yaza bilərik ki, bu alfanın qarşısında olan diagonalın buradakı alfanın qarşısında olan neçəyə? 7-yə nisbəti. Biz buradan diagonalı tapa bilirik. Ama bizden trapeziyanın perimetrini soruşur. Biz diagonalı tapmalıyıq ki, sonra x'i tapaydı. Onda buradan neçə? Buradan çarpaz vurup d'nin kvadratı 28 vur 7 yazırıq. Diagonalı tapırıq. 7 vur 7 vur 4 14. Bu 14. Bu 14 ise onda bu bərabərliyə görə x'i taparıq. 2 dəfə çoxdur. Bu da olacaq 14. Demək belə çıxır, bunlar da 14 14 demiş. Onda trapeziyanın perimetrini tapmaq üçün 7 7 14 və 28 toplamalıyıq. Amma burada 14 14 28 belə bir üst bucaq yoxdur axı. 14 14 28. Perimetri 7 o da 7, 14 o da 14, 28 o da 28, 56. Ama sualda problem var. Sual sizə sual deyəlim ki. Niyə? Çünki belə bir üst bucaq yoxdur. Yəni üst bucaqda qayda var ki, iki tərəfin cəmi digərindən böyük olmalıdır. Ona görə belə bir üst bucaq yoxdursa, onda sualda problem var. Digər bucaqda burada alfa ola bilməzdir ki, deyək ki. Gəldik 80 suala. Yəni ki, cavab 56 verəcəklər. 80. S2'nin sahasını verib. S2 ümumi sahadır. Bu toplum sualı bu da. S1 də verib. M tabası yəni ki. Belə. Biz ümumi sahadan S2'ni çıxanda bu sahanı tapırıq. Yəni ki, bu qıraqda qalan sahanı tapa bilirik. Burada x çıx 2 deyək. S demək ki, bu da bu düzbucağın sahası. Yəni nə?
n vurulsun x çıx 2, n vurulsun x çıx 2 bərabərdir s2 çıx s1. s2 s1'i çıxay. s2 bu da budur. s1 də budur. Bunlar çıxanda nə qalır? Çıxanda qalır x kublar gedir. Qalır x kvadrat minus 4x plus 4. Bu da x minus 2'nin nəyidir? Kvadratıdır. Onda biz buradan m'i tapırıq. X minus 2. Bu da x minus 2. Demək kvadratmış. Deyir m'i ifadə etdik. M yazı cavab oldu. M bərabərdir x çıx 2. İfadə etdik. X'in hansı ən kiçik tam qiymətində məsələn həlli var. Əlbəttə ki, bura x 2 ola bilməz. Çünki bura m 0 ola bilməz tərəf. Ona görə x ən azı 3 olmalıdır. Son cavabı 3. Çevrənin tənliyi verilib. Çevrənin daxilini çəkmiş. Kvadratın çevrənin daxilini çəkilmiş. Kvadratın sahəsində. Onda biz çevrənin radiusunu tapmalıydı. Bunu tam qayda ayırıb radiusunu tapmalıyıq. X kvadrat plus x. Bura nə lazımdır? Tam qaydatsın. 0,125. Y kvadrat minus 5y. Bura nə lazımdır? Tam qaydatsın. 625. Bunlar elədi bir yerdə neçə elədi? Bunlar bir yerdə elədi. 6,5. 6,5 getdirsə bu tərəfə. Burada nə qaldı? 20 neçə? 23 yazayım bir dənə görə. Yox, biz burada onu hər əlavə eləmişiksə, onda burada 36 olacaq. Çünki 6,5'i bu tərəfə də əlavə eləyəcəyik, bu tərəfə də. Hər iki tərəfə 6,5 əlavə elədik. 6,5 bəli. Bu oldu x plus 0,5'in kvadratı, x minus 2,5'in kvadratı və 36. Bu çevrənin mərkəzini desəydi, deyərdik mənfi 0,5 ilə 2,5'dir. Amma radiusu lazım bizə. Radiusu y'nin kvadratı 36 ise radiusu 6'dır. Bura 6'dır. Çevrənin daxilini çəkmiş kvadratın sahəsini istəyir. Bəli. Bura 6 ise onda burada oldu 6. Demək ki, kvadratın diagonal oldu 12. Kvadratın sahəsi diagonalı varsa d kvadrat bölü 2'dir. Yəni ki 12'nin kvadratı bölü 2. 144 bölü 2 bu da olur 72. Bu qədər. Sağ olun.